Salam əziz şagirdlər, hər vaxtınız xeyir. Mən Emoşem Tədris Mərkəzinin Azərbaycan dili və ədəbiyyat müəllimi Yaqut Səfixanova. Bu gün sizlə 27 iyun tarixində keçirilmiş 4-cü siniflərin liseyə qəbul imtahanının suallarından danışmaq istəyirəm. Gəlin başlayaq suallarımızın izahına. Birinci sualdan başlayaq uşaqlar. Demək, bizdən nə istəyir birinci sualda? Sadə sözləri tapmağımızı istəyir. Yəni, üzərində leksik şəkilçi olmasın. Leksik şəkilçili sözləri çıxardırıq. İşıq, işıqlı leksikdir. Düz, düzgün, leksik şəkilçi. Lalə, laləlik leksikdir. Bizim doğru variantımız pərdənin, qrammatik, heyvanlar, qrammatik və bulaqlar. Deməli, bu sözlər necə olur? Sadə sözlər olur. Çünki üzərində qrammatik şəkilçi var. 1, 5 və 6. Demək, A variantı doğru cavabımızdır. Hansı mürəkkəb söz defislə yazılmalıdır? Göz qamaşdırıcı, bitişik yazılır. Enli kürək, bitişik yazılacaq. Yerüstü, bitişik yazılır. Həyət, baca, bunlar yaxın mənalı sözlərin birləşməsindən əmələ gəlib və arasında nə olmalıdır? Defis işarəsi olmalıdır. Deməli, doğru sözümüz B variantı olacaq. Üçüncü suala baxırıq. Nə deyir bizə üçüncü sual? Saitlə başlayan şəkilçi qoşulduqda son samit dəyişmir. Ən asan yolu, gəlin saitlə başlayan şəkilçi artıraq. Qonaq, qonağın, gördük, dəyişmə baş verdi. Ərik, əriyin, dəyişmə olur. Daraq, darağın, qığ əvəzləməsi baş verir. Çünki bunların hər biri dəyişə bilən bizim sözlərimizdir. Amma vərəq, vərəqin qığ əvəzləməsi eləmədik ki, və yaxud da təkəcalı türk sözümüz. Türkün əvəzləmə eləmirik. Bunu siz tələffüz elədiyinizdə də görürsünüz. Doğru variantımız olur deməli B variantı. İkinci şəxsin təkində indiki zamanda işlənən feili tapın. İkinci şəxsin təki olsun. İndiki zamanda işlənsin. Burada A variantı d-di-du-du keçmiş zamandır. Gəlib keçmiş zamandır. Yəni nəqli keçmiş zamandır. Daha sonra gəlirsiniz. Bizə nə deyir? Deyir ikinci şəxsin təki olsun. Burada isə cəmində olduğunu görürük. Siz gəlirsiniz, amma sən gəlirsən. Ir indiki zamandır. Eyni zamanda uşaqlar nə görürük? İkinci şəxsin təkindədir. Doğru variantım olacaq gəlirsən sözü. Yəni B variantı, sən gəlirsən. Gələk 5-ci sualımıza. Bizə deyir ki, bağlayıcı iki sadə cümləni bağlayıb. Sadə cümlə nə idi? 2 və daha artıq qrammatik əsas olanlara biz mürəkkəb cümlə deyirik. Yəni bizə deyir ki, burada bağlayıcı mürəkkəb cümlənin arasında olsun. Bağlandı. Nə bağlandı? Yollar. Geri döndük. Kim? Biz. Arasında da bağlayıcını gördük. A variantı mənim doğru variantımdır. Digərlərini də şərh eləyək. Həm anam, həm də atam mənimlə fəxr edirlər. Biz burada iki sadə cümləni görmədik. Sadə bir cümləni gördük sadəcə. Mən də sizinlə gəlirəm. Kitab və dəftərlər səliqə ilə düzülmüşdü. Bunların hər birini biz sadə cümlə deyə dəyərləndiririk. Amma A variantı iki qrammatik əsasdan ibarət olan, yəni iki mübtada xəbərdən ibarət olan mürəkkəb cümləmizdir və bağlayıcısı da onları birləşdirib. Hansı bənddə hər iki sifət quruluşca həm düzəltmə, həm də keyfiyyət bildirir? Düzəltmədir deyir. Baha sözünü çıxartdım, uzunu çıxartdım. Daha sonra qalıram D-nin və S-nin arasında. Mənə bir də deyir ki, keyfiyyət bildirsin. Yəni daxili xüsusiyyəti gözümüzlə görə bilməyək. Yaraşıqlığını gözüm görə bilir. Amma xəyanətkar, savadlı, bunları mənim gözüm görmür. Mən bir insanı tanıdıqdan, bildikdən sonra bilərəm onun savadı barəsində, xəyanətkar olması barəsində. Olacaq C variantı. Gəlirik mətn suallarımıza. Mətni yəqin ki, hər birimiz oxumuşuq və mətnin üstündə izahlar verək. Deyir ki, bizə şagird obrazının xarakterini. Şagird necə uşaq idi? Səbirsiz idi. O, özünün savadı ilə, biliyi ilə lovğalanırdı. Nə deyir bizə? Baxın mətndə. Deyir ki, bu şagird doğru dürüst dinləmir, onun sözünü kəsərək özünü göstərməyə, öyməyə çalışardı. Özünü öyən, özünü göstərməyə çalışan insan biz lovğa deyə dəyərləndirərik də. Deməli, qayğıkeş deyildi. Və yaxud da savadsız olsa, müəllimi bir sual verəndə tez onun sözünü kəsib nəsə cavab verməyə çalışmaz. Savadsız variantını da çıxardıram. Və qalır mənim hansı variantım? Səbirsizdir. Gözləmir ki, bir sualın axırı olsun. Bir də lovğadır, özündən öyünür. 2-ni 4-ü versəm, olacaq mənim doğru variantım B variantı. Deməli, gəlirik 8-ci suala. Bizə deyir ki, nömrələnmiş hansı sözlərin düzgün izahı var? Xəbərdar, xəbəri başqalarına deyən. Bu düzgün deyil, xəbərdar olmaq, nədənsə agah olmaq mənasındadır. Bu səhv verilibdir. Tələskənlik, tələsmə xasiyyəti.
Düzdür də? Məsələn, deyirəm mən tələskənəm, yəni hər işdə tələsirəm, tələskənliyim var. Bu uyğun fikirdir. Hazır cavab başqasının sözünə dərhal cavab verir. Bu da uyğun fikirdir. Ləbləbi. Ləbləbi çərəzdir əslində. Burada isə bizə deyir çərəz qabı. Yəni qab mənasında işlənməyəcək. Elə çərəzin özüdür. Bizim səhv verilən sözlərimiz, yəni uyğun verilməyən sözlərimiz xəbərdar, yəni xəbərçi idi başqalarına sözü deyən adam. 1 və 4 olacaq. Yəni hansı variantımız? B variantımız. Keçək digərlərinə. Aha, gəldik bu sualların üstündə başlayaq. Bizə nə deyir burada? Biraz böyüdək sualımızı. Deyir, mətndə tünd şriftlə verilmiş sözün eyni mənada işləndiyini tap. Yəni həqiqidir, həqiqi, məcazidir, məcazi olduğunu tap deyir bizə. Burada mətndə necədir? Sualı necə verəcəyini xeyli ölçüb biçdi. Yəni düşündü. Yəni belə deyək də, fikirləşdi, dərindən düşündü ki, mən bu sualı necə verim? Baxaq görək. Ustanın verdiyi təlimata əsasən taxtanı ölçüb biçdi. Bu həqiqidir. Daha sonra ata oğlunun qəlbini qırmamaq üçün deyəcəyi sözü ölçüb biçdi. Yəni dərindən düşündü, daşındı, belə qərar verdi. Sonra parçanı ölçüb biçib tikməyə başladı. Bax, burada da parçanı mən götürürəm, kəsirəm, ölçürəm, biçirəm. Ola bilər də, real bir şeydir. İpəyi ölçüb biçdi. İpək də parçadır. Bunu da ölçüb biçmək olar. Amma sözləri ölçüb biçmək bu artıq məcazi anlamda gedəcək. Deməli, mətnin içərisindəki sualı necə verəcəyini xeyli ölçüb biçdi. Dərin düşünmək mənası hər ikisinə uyğundur. Roma rəqəmi ilə verilmiş hansı cümləni ideya kimi düşünmək olar? Uşaqlar, mətni oxuduqsa biz nə görürük? Yəni biz görürük ki, ən axırıncı, dördüncüdə deyir, ağıllı insan lazım gələndə susmağı bacarmalıdır. Burada uşağın mənfi bir xüsusiyyətini bizə göstərir və mətnin ideyası nədir? Mətndən çıxan yekun fikir. Yekun fikri biz dördüncüdə görə bilərik elə. Deyir ki, ağıllı insan lazım gələndə susmağı bacarır. Elə əsas fikir, ana fikir burada toplanmışdı. Olacaq D variantı. Digər variantlarda məsələn, bu şagird müəllimin doğru-dürüst dinləmir və yaxud da müəllimin ağzından çıxan sualı maraqla gözləyərkən yerində dura bilmir. Daha sonra digərinə baxaq, deməli, üçüncüyə hər şeyə xəbərdar bir uşaq fars dilindən imtahana girir. Bunların hər biri mətndə olan cümlələrdir və bu cümlələr toparlanır. Bizə əsas ideyanı verir ki, bəzi hallarda nə deyir? Ağıllı insan lazım gələndə susmağı da bacarmalıdır. Elə ideyamız dördüncü fikirdədir. Mətnin ikinci abzasında nömrələnmiş cümlələri ardıcıllıqla düzək. Görək necə düzürük uşaqlar. Biz görürük, mətni digər hissədən açmışam, oradan oxuyuram mən. Deməli, bizə nə deyir burada? Deyir ki, ən birinci ilə başlaya bilərik. Ən birinci biz başlayarıq üçüncü ilə. Müəllim suala başlamazdan əvvəl bir müddət düşünür. Sualı, bax, mən düşünürəm, ondan sonra başlayıram elə ölçüb biçməyə. Deməli, müəllim suala başlamazdan əvvəl bir müddət düşünür. Sualı necə verəcəyini xeyli ölçüb biçir. Düşünürəm ki, mən görəsən sualı necə verim? Demək, mənim üçüncüm gəldi. Ondan sonra sualı necə verəcəyini xeyli ölçüb biçir. Düşünəndən sonra, yəni düşündüyü müddətdə fikirləşir ki, necə verim mən bu sualı? 2 gəldi. Daha sonra nə gətirməliyik, hansını qoymalıyıq? Farsça dodaq mənası verən ləb sözünü işlədərək danışmağa başlayır. Müəllim deməli danışır. Farsça dodaq mənasını verən ləb sözünü işlədərək danışmağa başlayır. Və müəllim danışan məqamda nə olur? Həmin şagird qəfildən atılaraq dedi ki, ləb, ləbləbi sözünün ilk hecasıdır və ən axıra da gətirib mən biri qoya bilərəm. Deməli, bu şəkildə uyğunlaşdırsam doğru cavabım olacaqdır. 3, 2, 4, 1, yəni D variantı. Bir daha oxuyuram cümlələri sizin üçün. Deməli, biz cümlələri uyğun quraşdıraq. Müəllim suala başlamazdan əvvəl bir müddət düşünür, sualı necə verəcəyini xeyli ölçüb biçir. Farsça dodaq mənası verən ləb sözünü işlədərək danışmağa başlayır. Yəni fikirləşəndən sonra artıq bu sualı verir. Həmin şagird qəfildən atılaraq dedi ki, ləb sözü ləbləbinin ilk hecasıdır. Müəllim sualı verdi, başladı danışmağa, uşaq həmin anda müdaxilə elədi. Olacaq D variantı. Nəticə hissəsini nə ilə genişləndirə bilərik? Fars dilini öyrənmək asan idi. Bunu verə bilmərik nəticəyə. Nəticədə nə deyirdi? Deyir ki, ağıllı insan lazım gələndə susmağı bacarmalıdır. Bu fikrə uyğun yazmalıyıq. Suallar çox çətin görünmürdü. Sualı cavablandırmaq üçün vaxt bitdi, amma B variantına baxın, deyir, amma sözün sonunu gözləsəydin daha yaxşı olardı. Müəllim şagirdə deyir ki, maşallah hazır cavabsan, ləb demədən ləbləbini anladın. Ağıllı insan lazım gələndə susmağı bacarmalıdır. Və həmin hissənin ardına mən verə bilərəm də ki, amma sözün sonunu gözləsəydin daha yaxşı olardı. Yəni, bəlkə mən başqa bir sual vermək istəyirdim sənə.
onu verə bilərsiniz. O mənada düşünəndə B variantı daha uyğun fikir kimi gələcək. Sonra deməli uşaqlar gəlirik digər səhifəyə. Aha, bu səhifədən suallarımızı cavablandıraq. Qrammatika suallarımızdır. Bizə nə istəyir burada? Sonra o sürətlə irəli atıldı. Zərfin 3 məna növü var. Sonra var, zaman, sürətlə tərz hərəkət, irəliləyir. Deməli, doğruya mən nə yazıram? Doğru yazıram. Kəndin başı qarlı dağları heyran edici idi. Heyran edici idi. Nə? Kəndin dağları. Uşaqlar, söz birləşməsidir. Baxın, kəndin dağları. Ortada başı qarlı sözü ora daxil olub və mən onu müstəqil cəhətdən hər hansı bir cümlə özü kimi dəyərləndirmirəm. Kəndin başı qarlı dağları heyran edici idi. Mübtədan var, xəbərim var. Düzdür, yalnız mübtəda və xəbərdən ibarətdir. Doğruya doğru verirəm. Gəlmişəm ki, danışaq. Gəlmişəm ki, niyə? Mən sizə demişəm. Demişəm ki, hərəkət bildirən sözdən sonra gəlirsə, gəlmişəm ki, artıq sual da yaradır özündən sonra. Niyə gəlmişəm? Danışmaq üçün gəlmişəm. Bu ədat deyil artıq. Buradakı kini biz bağlayıcı deyə dəyərləndiririk. Olacaq, yanlış. Deməli, 1-ə doğru, 2-yə doğru, 3-ə yanlış. Hansı variant gələcək? A variantı gələcəkdir. Çünki orada ədat işlənib səhv fikirdir. Gəlirik nəhayət sonuncu sualımıza, 15-ci suala. Deyir ki, bizə düzgün fikirləri tapın. Ağacların kölgəsində dincələn uşaqlar ona təəccüblə baxdılar. İsimlər quruluşca sadədir. Ağaclar, kölgəsi, uşaqlar, sadədir. Sadədir, doğru variantdır. Cəm şəkilçili sözlərdən biri mücərrəddir. Ağaclar və uşaqlar. Bunların hansını mücərrəd götürə bilərsiniz? Heç birini. Yönlü hallı söz isim deyil. Ona, kimə? Bu əvəzlikdir. Deməli, doğruya doğru götürəcəm. Mübtəda ismi birləşmə ilə ifadə olunub. Baxdılar. Kim? Uşaqlar. Uşaqlar sözlə, nitq hissəsindən ifadə olunub. İsmi birləşmə deyil. Götürə bilmərəm. Fe'lər quruluşuna görə bir-birindən fərqlənir. Fe'lər hansıdır? Dincəlmək, bir də baxdılar. Baxdılar sadədir, amma dincəlmək isə dinc sözündən al-əl şəkilçisi, yəni adlardan fe'l düzəldən al-əl şəkilçisindən formalaşan düzəltmə sözdür. Biri düzəltmədir, biri də sadədir. Quruluşuna görə bir-birindən fərqlənir desəm, doğru demiş olaram. Doğru cavabım olacaqdır 1, 3, 5, yəni A variantı. Bu qədər uşaqlar, ümid edirəm ki, suallarımızın hər biri sizin üçün aydın oldu. Hər birini düzgün şəkildə cavablandırmısınız. Sağ olun.